Həkimlər müasir dövrün qəhrəmanlarıdır. Bunu xüsusilə pandemiya dövründə gördük. Məhz onların sayəsində hər il minlərlə insan öz sağlamlığına qovuşur. Həkimlərə uşaqlıqdan tutmuş qocalana qədər hər zaman ehtiyacımız olur. Azərbaycanda da kifayət qədər öz sahəsini dərindən bilən həkimlər var. Onlardan biri də Ədilə Namazovadır. Ədilə xanım pediatriya üzrə ixtisaslaşmışdı. Həkim bu sahəni elə-belə seçməyib. Özünün dediyinə görə 7-ci sinifdə oxuyarkən yaxın rəfiqəsi ürək xəstəliyindən vəfat edib. O da bundan sonra uşaq həkimi olmağa qərar verib. Ədilə Namazova ömrünü elə uşaqlarda ürək xəstəliklərinin qarşısının alınmasına həsr edib. Görkəmli həkimin uşaqlara sevgisi bununla bitmir. O, 3 qız uşağını da himayəyə götürərək böyüdüb. Ədilə Namazova eyni zamanda ilk dəfə ürək əməliyyatlarının yaxın və uzaq dövrdə nəticələrini qiymətləndirib.